NATO qüvvələrinin Ukraynanın Uşqorod şəhərinə daxil olduğu bildirilir. Az-Avropa Birliği.com publika Aza istinadən xəbər verir ki, bu barədə Rusiyanın Sputnik xəbər agentliyi məlumat yayıb. İddiaya görə, NATO-nun zirehli texnika kərvanı Rumıniya ərazisində keçərək Ukraynaya daxil olub. Güclü külək bir sıra fəsadlar törədib. Press Az Gündem Aza istinadən xəbər verir ki, rayonun bir neçə kəndində fərdi yaşayış evlərinə, habelə Bərdə şəhərinin Heydər Əliyev prospektində yerləşən fərdi yaşayış evinə ciddi ziyan dəyib. Güclü külək elektrik təsərrüfatına da ciddi ziyan vurub. Elektrik dirəkləri aşıb, xətlər isə qırılıb. Nəticədə rayona verilən elektrik enerjisində fasilələr yaranıb. İri gövdəli ağaclar və ağacların budaqları küləyin təsirindən qırılıb. Nəticədə minik avtomobillərinə də ziyan dəyib. Həmçinin iri gövdəli ağacın yaşayış evinin üstünə aşması nəticəsində 3 nəfər xəsarət alıb. Bərdə rayon icra hakimiyyətinin Fövqəladə Hallar Komissiyasından bildirilib ki, dağıntılarla bağlı araşdırma aparılır, fəsadlar aradan qaldırılır.